Fevralın 24-ü təbii ki, bu bir ehtimaldır. Dəqiq tarixi kimsə bilməz. Amma bir şey var ki, Putin ictimaiyyətə bu il ərzində nə əldə etdik sualını bu və ya digər şəkildə bəyan eləməlidir. Çünki üzr istəyirəm, Rus cəmiyyəti görür. Yox, görürlər Putin, deyil. Bu siyasi hakimiyyət, bir il müharibə aparıb, bu qədər resurs, bu qədər itki, söhbət 150 minə yaxınlaşan insan itkisindən gedir. Və hakimiyyət bunu açıqlamalıdır, nə əldə etdik. O baxımdan hamı gözləyir ki, fevralın 24-də ən azından Rusiyanın ən böyük hərbi rəhbəri olan Gerasimov da, belə deyək, ona verilən bu qədər resurslar, silahlar, bu qədər raket zərbələr ortaya heç olmasa, belə deyək, heç olmasa Kupyansk, Severodonetsk sərhədinə çıxsınlar, orada çay var, Severodonetsk, bir də Kupyansk. İndi orada yeni mövqeylər tikir. Ukraynada gözləyir ki, Rusiya oradan vuracaq, oranı möhkəmləndirirlər. Bu da ona deməyə əsas verir ki, Rusiya hədəf olaraq oranı götürüb. Uqlidar, Kupyansk, bir də Severodonetsk çayının şərq sahilini götürüb, Ukraynanı o çayın əks sahilinə, Ukrayna ordusunu keçirmək istəyir. Bu bir. İkinci bir məsələ də, niyə görə bu yayı daha çox qanlı olacağını düşündürlər, Fadməm? Orada artıq qərb də tükənir silah verməkdən. Qərb öz silahların bərpa eləyə bilmir, çatdıra bilmirlər istihsalı. Digər tərəfdən isə Rusiya da tükənir. Hər iki tərəf alt düşüncədə müharibənin bu və ya digər şəkildə bitməsini istəyir. Amma heç kim buradan məqlub tərəf kimi. Xeyr, qərb müharibənin bitməsini istəmir. İndi mən qərb tərəfdən yanaşıram. 2024-cü ilə qədər bu seçkinin... Yox, axı çatdıra bilmirlər. Vermək istəyirlər. Amma arxaya baxır ki, mənə 50 tankım var, 20-sini versəm mənə nə qalacaq? Yaxşı, mən heyətim nədə öyrənəcək, nədə hazırlar? Müharibənin durmasını istəyirsə, qərb... Silah dəstəyini dayandırsın. Niyə dayandırmır? Mən demirəm ki, bunu aşkar şəkildə deyirlər. Amma alt düşüncədə bir tükəndirmə müharibəsi.